Salam, dəyərli həmvətənlər, sizinlə mən siyasi bloqer Orxan Ağayevəm. Sizə bu günləri İsmail Zulf haqqında danışacağam, hansı ki, Mehriban Əliyevanın 1 nömrəli baş qəsənidir bu insan. Bu insan yalnız Mehriban Əliyevanın sifarişlərini yerinə yetirir. Bilirsiniz ki, 2019-cu ilin dekabrın 12-sində Elvin İsayov oğurlanarkən Ukraynıda onu şəxsən bu İsmail Zulf tərəfindən oğurlanıb və samolyotda Elvin İsayevə işkəncələr verilib, Azərbaycana gətirilib. Elvin İsayev Kürdəxanlıq təhrisində də işkəncələri məruz qalıb. Həmin bu oğraş Zalova görə, həmin bu bizbala anasından, atasından xəbəri olmayan Tula İsmayıl Zalova görə. Bu İsmayıl Zalov şəxsən Mehriban Əliyevanın tulasıdır, avtofa daşıyanıdır. Mənə deyirəm ki, hamınız tanıyırsınız. Onun haqqında 2 dənə video buraxmışdım. Bu da üçüncüsü. Deməli Türkiyədə Mir Tahir qardaşımızı da bu sifariş eliyib Türkiyədən Azərbaycanə gətizdirilib və həmen qardaşımız da bu günləri Kurdaxanı türməsində də işkəncələrə məruz qalır və şəxsən buna nəzarət ediyən həmen bu İsmail Zalov oğlum. Bilirsiniz ki, İsmail Zalovun böyük əlaqələri var Azərbaycan da. Şəxsən TTX rəisi Əli Nağıyevlə, Bandateldə onun dostu, Bandatelin rəisi, ondan sonra deyim sizə, Kamaləddin Heydərovla, Rəmis Mehdiyevlə çox bir insanla bu insanın əlaqələri var, dostluq, deməli, əlaqələri var. Gələk, Mehriban Əliyeva Putini prezident seçkilərində şəxsən bu zalı göndərir Moskvaya, Moskvada zalıb Azərbaycanlılara hədə gəlir, qorxu gəlir ki, Putinə səs verməlisiniz. Səs verməsəniz, yəni sizi nələrsə gözləyə bilər. Vladimir Putin-in hesabına prezidentlik oteldə qalıb, həmən bu zalıb bütün xərcləri ödənişsiz olub. Bu zalıb deməli dırnaq arası. Qırım Respublikasının prezidenti, yenə də dırnaq arası deyirəm, prezidenti ilə yaxın dostu bu insan. Bu insan bütün çevrələri ilə kriminal ilişkiləri var. Kimisə öldürmək lazımdırsa, həmin bu İsmail Zalova müraciət eləyirlər. İsmail Zalov həmin insanları yox eləyir. Bu İsmail Zalov da hamı bilsin ki, Mehriban Əliyevanın killeridir və killər öz işini bu günə kimi məharətlə icra eliyib və Azərbaycanlı ona gözün üstə qaşın var deyən yoxdur. Sual edirəm İlham Əliyev, Mehriban Əliyeva bu killəri nə vaxta kimi boş buraxacaqsınız? Nəyə görə bu killər törətdiyi əməllərə görə məsuliyyət daşımır? Nəyə görə kasıb ailələrin evladlarını həbs eləyir, varlı ailələrin o balalarını həbs eləyir, işgəncə alır, onların bizneslərini mənimsəyir. Hə? Hardadır bu zəsarət, bu cürət? Kim verir bu qədər buna bu hüququ, bu haqsızlığı? Kim yanında dayanır? Təbii ki, ailə hakimiyyəti Şəxsən Mehriban Əliyeva bunun arxasında dayanır və Mehriban Əliyevanın sifarişlərini İsrail yan Zilov heç kimi tanımır. Yalnız Birbaşa Mehriban Əliyevanın sifarişini icra eləyir və Mehriban Əliyevanın avtofasını daşıyır. Bax bu Zalov çox zatı qırğı adamdır. Yenə də dedim, şəkillərdə də gördünüz ki, bu Zalov kimlərlə görüşür, nə əlaqələri var. Yenə də deyirəm, dostlar. Bu video bəyənilib paylaşılmalıdır. Çünki hər kəs bu oğraşı tanımalıdır ki, bu zatı qırıq kimdir kimə xidmət edir və kimin balalarını məhf elir, işgəncə verditdirir. Bunun hesabını həm Mehriban Əliyeva, həm də İsmail Zalıb artıqlamasıyla çox yaxın zamanda ödəyəcək.